Azerbaycan Silahlı Qüvvələrinin Hərbi Akademiyası, Ordumuz üçün yüksək hazırlıqlı Ali Hərbi Təhsilli komandirlər, qərargah zabitləri hazırlayır. Yarandığı ilk günlərdə Silahlı Qüvvələrin akademik kursları kimi fəaliyyət göstərən bu hərbi təhsil ocağının 1999-2000-ci illərdə iki buraxılışı olub. Bugünlərsə Silahlı Qüvvələrin Hərbi Akademiyası kimi formalaşan təhsil ocağında dinləyicilərin yüksək hərbi bilik və bacarıq, yüksək dünya görüşlü komandirlər kimi hərtərəfli hazırlıq əldə etməsi üçün hər cür şərait yaradılıb. İnkişaf etmiş ölkələrin hərbi təhsil müəssisələrinin təcrübəsindən istifadə etməklə lazımi təlim-tədris bazası yaradılan Hərbi Akademiyanın nəzdində strateji tədqiqatlar və dövlət müdafiəsini idarə etmə akademik kursları da fəaliyyət göstərir. Əsr müdafiə sahəsini işğal, əziz tamaşaçılar, indicə Hərbi Akademiyamızın məşğələlərindən birinin iştirakçısıyıq və məşğələlərin gedişatı haqqında dinləyicilərin bilik qazandığı bilik bacarığı haqqında məlumat vermək istəyirik sizə. Onlarla həm söhbət olacaq məşğələlərin gedişatında. Burada müxtəlif tapşırıqlar verilib bizə evə gəldi və o tapşırıqlar yerinə yetirilir, sonradan dəqiqlik gətirirsiniz ki, yəni eyni vəziyyətdən kim necə çıxış yolu tapa bilib. Öz bu dərslər haqqında nə deyə bilərsiniz? Biz dinləyicilərə tapşırıq veririk və dinləyicilər bu tapşırıq əsasında hazırlaşırlar. Dərs başlayan vaxtdan hər kəs öz tapşırığı əsasında çıxıb verilən tapşırığı gördüyünüz kimi lövhə qarşısında izah edirlər. Burada keçilən məşğələlərdən nələri öyrənə bilirsiniz? Yəni, ümumiyyətlə bizə tapşırıq veriləndə hər kəs müstəqil olaraq tapşırığa cavabları hazırlayır. Sonra bir-bir çıxıb hərə öz tapşırığını müdafiə edir. Mənə verilən tapşırığı yerinə yetirib məruzə eləmişəm müəllimimizə və axırda, sonunda, məsələnin sonunda bir müştərək olaraq bir qərara varırıq və o qərarı icra eləməyə başlayacaq gələcək təlimlərimizdə. Bu, həm doğru bir qərara varmaq, həm də bir-birimizlə fikir mübadiləsi aparmağa çox köməkli gedir. Döyüşün aparılması taktikasını keçirik. Bildiyiniz kimi, indi biz hamımız bir hərbi hissə komandiri kimi və həm də eyni zamanda qərargah zabitləri kimi bütün vəziyyətlərin qiymətlərində iştirak edirik və bu barədə biz həm öz biliyimizi, bildiklərimizi bizim müəllimlərimizə lövhədə gördüyünüz kimi söyləyirik, həm də eyni zamanda təcrübə alırıq. 92-ci ildən iyun ayından Qarabağ uğrunda gedən döyüşlərdə iştirak etmişim. Maraqlıdır, o döyüşlərin iştirakçısı olmuşsunuz, fərqlənmişsiniz deyəsən o döyüşlərdə də bir qədər. İndi belə bir əsaslı bir hərbi məktəbdə təhsil alarkən, yəni bütün məsələlərə ciddi yanaşarkən ötən səhvləri görürsünüzmü və götür-qoy edə bilirsinizmü? Bilirsiniz, əlbəttə ki, bütün o döyüşləri görən bir adam kimi və indiki keçdiyimiz bütün bu dərsləri gördükdə əlbəttə ki, görünür ki, çatışmamazlığımız bizim çox idi və bizim belə bir təhsil ocağına həqiqətən də obyektiv bir ehtiyacımız var idi və 99-cu ilin fevral ayında hörmətli prezidentimizin Cənab Ali Başkomandan Heydər Əliyevin fərmanı ilə bu Azərbaycan Silahlı Qüvvələrinin Hərbi Akademiyası yaradıldı və burada indi taktiki və operativ təfəkkürlü milli kadrlarımız yetişirlər. Hərbi təhsil sahəsində aparılan islahatların nəticəsində yaradılan məktəblərimizin sırasında xüsusi yeri və əhəmiyyəti olan hərbi məktəblərimizdən birindəyik, Hərbi Akademiyamızda. Müsahibimiz Hərbi Akademiyamızın rəisi General-Mayor Hacı Rəhim Məmmədovdur. Cənab General-Mayor, bugün hərbi məktəbdə olduq və müəyyən məqamları lentə aldıq və gördük ki, məktəbimiz yarandığı gündən bugünə qədər müəyyən uğurlar qazanıb, fəaliyyət olub. Bu fəaliyyət haqqında sizdən eşitmək istərdik. Məktəbimiz Azərbaycan Respublikasının Prezidenti Möhtərəm Heydər Əliyev cənablarının fərmanı ilə 20 fevral 1999-cu ildə yaradılmışdır. Akademiyanın vəzifələri
odur ki, Hərbi Akademiyanın, Azərbaycan Silahlı Qüvvələrinin üçün Ali Hərbi Təhsilli Komandir və Qərargah Zabitləri, zabitlərinin, hərbi elm işçilərinin hazırlanması, onların ixtisasının artırılması, hərbi iş sahəsində elmi tədqiqatların aparılması və dövlət orqanlarında çalışan yüksək vəzifəli şəxslərin Respublikanın müdafiəsi ilə əlaqədar hərbi strateji, hərbi iqtisadi və hərbi siyasi məsələnin öyrədilməsini təmin etməkdir. Hərbi Akademiyaya qəbul şərtləri belədir ki, biz ali və orta təhsilli zabitlər qəbul edirik. Həmin zabitlər hərbi həkim komissiyasının tələblərinə cavab verməlidir. Silahlı qüvvələrdə zabit vəzifəsində ən azı 6 il qulluq etməlidir. Tabor divizyon komandiri vəzifəsindən olmalıdır və onların yaşları 32-yə qədər olmalıdır. Əgər alay briqada komandirlərinin müavinləri, qərargah rəisləri, əməliyyat şöbəsinin rəisləridirsə, onlara bərabərdirsə və onlardan daha yüksək vəzifəli şəxslərdirlərsə, o vaxtı yaşları 35 yaşa qədər ola bilər. Azərbaycan Respublikasının orden və medalları ilə təltif olunmuş zabitlərə qəbul imtihanlarında güzəştə gedirik. Bizim Müdafiə Nazirliyinin zabitləri ilə bərabər Milli Təhlükəsizlik Nazirliyinin, Daxili İşlər Nazirliyinin və digər nazirliklərin zabitləri də ümumi qaydada qaydalara uyğun olaraq qəbul oluna bilərlər. Bütün namizədlər aşağıdakı fənlərdən imtihan verirlər. Fiziki hazırlıqdan, ingilis dilindən şifahi, taktika, silah və texnikadan isə yazılı formada test üsulu ilə imtihan verirlər. Cənab General, qeyd etdik ki, Hərbi Akademiyamız müxtəlif ölkələrin silahlı qüvvələrinin təcrübəsindən öyrənməklə yaradılıb. Yəni, bilmək istərdik, ötən döyüşlərin təcrübəsindən məktəbin fəaliyyətində nə dərəcədə istifadə oluna bilir? Məktəbdə biz dinləyicilərimizə həm Sovet dövründə aldığımız biliklərdən istifadə edirik, həm indi NATO sistemindən sistemində olan biliklərdən istifadə edirik, həm də ki, heç bir vaxt biz yadımızdan çıxarda bilmərik ki, biz neçə illərdir müharibədə iştirak elədik, müharibə apardıq. Müharibədən əldə etdiyimiz təcrübələrdə biz dərs dediyimiz vaxtı dinləyicilərimizə izah edirik, dinləyicilərimizlə qarşılıqlı o məsələləri həll edirik. Müəllimlərimiz hamısı yüksək vəzifəli, yüksək hazırlıqlı müəllimlərdir. O elələri var ki, Sovet dövründə akademiyanı bitiriblər. Qalanları isə bizim vaxtda bizim akademiyanı bitiriblər, həm də Türkiyədə təhsil alıb gələn zabitlərdir. Hər tərəfli hazırlıqlı zabitlərdir, dərslərdə əla keçirlər.